Ukraynada müharibə davam edir. Qaradənizin Zmeyin adasının sahillərində Ukrayna hərbiçiləri əməliyyatlar aparırlar. Rusiyaya məxsus daha bir Pantsir S-1 top raket kompleksi vurulub. Bu barədə Cənub Əməliyyat komandanlığından məlumat verilib. Rusiya tərəfi isə ötən sutka ərzində Odessa vilayətinə raket zərbəsi endirib. Ukrayna hərbiçiləri raketlərdən birini məhv ediblər. 5 mərmi isə Qaradənizə düşüb. Xarkivda raket hücumuna məruz qalıb. Şəhərin özündə İki ətraf ərazilərdə isə 4 partlayış baş verib. Luganskda Rusiya hərbiçiləri humanitar yardım anbarlarına hava bombası atıblar. Bu barədə vilayətin hərbi administrasiyasının rəhbəri Sergey Qaydai məlumat verib. Onun sözlərinə görə güclü partlayış nəticəsində anqarlar demək olar ki dağılıb, lakin tələfat olmayıb.